Salam değerli dostlar, hoş gördük sizleri. Bildiği için burada başkaları kanalından salamlayıram. Artık vizelerimiz bildiğiniz gibi evvelki videodan da 30 günleri tamam olmuştu. Sebebilemeyen tabutun 35. gündü. Yemlerini tazeledim. Yemlerini tazeledim. Taze su kabı aldım bunlara. Daha doğrusu bunları yok, bildiğinleri almıştım. Bildiğinlere bunların evvelki su kabını 3 litrelik o kabı koydum. Bu aldığım 2 litrelik su kabını da yücelerimize verdim. Çok güzel bir su kabı değil bunlar. Bunu satan adam bunu göğerçin. Göğerçinler üçündü değil. Hiçbir farkı yoktu dedim benim payıma da. Çünkü bildiği için de cüce de rahat buradan su içebilir. Hem temiz kalır. Hem de 2 litre kadar su gelir. Tez tez değişmeye düşmez. Yani en azı bir gün, gün yarım gelir bu. Satan adam hakikaten gelirsek dileşip deyir ki göğerçin içinde kardeş, yani bu göğerçinler için olan su kabıdır. Onlardan ötürü getirip diye mesela ne farkı var? Yani hemen pulu veririm de ben göğerçini alan da verecek hemen pulu benim kimi cüceye bilgisini alan da. Ve böyle bir garip hadiseler de olur arada. Ahır ki aldım zorla. Bizim rayonda adeta çok çetin takılır böyle su kapları, farklı deyelim de. Standart su kaplarını getirirler. Ona göre isteyen su kaplarını tapmam var. Ayrıca yem kapları var. Uzun soğuk formada daireli, başlarını salıp yiyebilirsin kimin. O yem kaplarından hiç yoktu. Rayonda aktarmadığım yer kalmayıp yoktu yani. Böyle dostlar, bakın. Yemlerini de kaşık yiyirler. 35 günü bitti bugün bunların. İşlerinde kaşık serebiz cücelerimiz var. Boynu çulpağımız var. Bir tane sonradan getireyim. Bakın burada da. Bir neçedene de ayağı tüklü cücelerimiz var. Hamısı yani hayattaki toyuklarımızın cüceleridir. Şimdi Kürt toyuğumuz da yatır. Dünen yumurtaları yokladım. 10 yumurta koymuştum. 7'si doludur dostlar. 7'si mayalanıp. Mayalı yumurta olup. Kalan 3 tanesi boş yumurtaydı. İnşallah onu da çıkartsınlar. Mayın ortasına, haradasa mayın ortasına çıkmalıdır. Görək, mənə çox maraqlıdır, yəni mənə əslində ehtiyacım yox idi o əlavə çıxartmağa. Sadəcə gördüm, heyvan üçün kürt yatmaq istəyir. Yazığım gəldi, həm də istədim görmək bu ayağı tüklü brahma xoruzumuzu saxladım da, mən damızlıq kimi, ondan o bir də qırmızı xoruzu. İndi çox maraqlıdır, mənə o 7 yumurtandan ayağı tüklü cücə çıxacaqmı, çıxsa da nə keyfiyyətdə çıxacaq.
Ondan ötəri qoymuşdum o yumurtaları bir yerdə sizlər bir yerdə görəcəyik inşallah. Belə dostlar, buranın suyu özünüzə təzələmişəm, yemləri də var. Bildirçinlərimizdə də vəziyyət ölkəyə ayrılandan sonra yaxşıdır. Yaxşıdır vəziyyət. Gündəlik baxın, yumurtaları üzə yığmağa başlamışam. Dünən də ikinci bir bildirçinimiz düşdü. Hal-hazırda da belə deyək 9 bildirçinimizdən ikisi düşüb. İkisi yumurtaya düşüb. Baxın. Bugün inşallah bunların cücələrin də bunların da atdığını təmizləyəcəm. Qəşəng görüm quru torpaq tökmək istəyirəm. Çünki bildirçinlərə də baxdım. Yəni ilk dəfə bu il idi. Yəni yerlərinə, ayaqlarının altına aplika tökmüşdüm bunlarda. Amma istədiyim effekti vermədi. Niyə? Çünki bunlar belə deyim toyuqlar kimi azıb. Çox toyuqlardan qat-qat çox batırır. Yəni, hər daim batırırlar. Həm yeyirlər, həm də batırırlar çox. Yəni, istədiyim kimi olmadı. Aplika tez bərkidi, belə deyək. Mən amma istəyirəm ki, onların artıq o quru torpaq kimi quru halda olsun. Yəni, bərkiyib qat kimi əmələ gəlməsin. Baxın. O biri bildirçinimizi də kəstim dostlar həmin gün. O biri erkək əvvəlki videoda gördüyünüz bu vəhşi döymüşdü onu. Həmin bildirçini kəstim yəni. Çünki onu müalicə eləmək, əmələ gətirmək də çətin idi. Həm də ki, həm sata bilməzdim, həm də yəni çox pis vəziyyətdəydi. Daha artıq onun heç bir keyfiyyəti olmaz idi. Gətirib sürüyə qatsam, yenə döyüşəsidirlər. Onun bir dənə yolu oydu, yəni kəstim onu, gözəl də əti var idi, yəni maşallah, yəni iri əti var idi, yaxın bildirçininə görə. Evet dostlar, gündəlik cücələrimizdə bildirçindəki vəziyyəti də göstərim dedim sizlərə. İnşallah yeni videolarımızla gələcək. Bir dənə bunlar hamısı bütün dişi bildirçinlər də yumurtaya düşsün. Ondan sonra gözəl 3 gün yumurta yığmayacağım, 5 gün yumurta yığmayacağım. 3 gün 5 gün gözlədiyim yumurtaları, yığmadığım yumurtaları sizdən bir yerdə yığacaq. Belə dostlar, kanalımıza abunə olsa sevinərəm dostlar. Çox sağ olun izlədiyiniz üçün. Görüşərik, sağ olun.